Əziz 2B şagirdləri, uşaqlar 2B-siniz. Bütün sinflərdə olduğu kimi sizi də ola bilər ki, sizin ilk dərs gününüz olmasın. Amma mənim bu gün sizə birinci ilk dərs günümdür. Və həqiqətən də ayağını partlama vurmaq olmaz, sakit olmaq lazımdır. Uşaqlar, bu gün mənim sizin sinfinizə 2B sinfinə keçəcəyim birinci dərs günümdür. Həqiqətən bu dərs günümdə sizin kimi gözəl, sizin kimi yaraşıqlı, sizin kimi qəşəng şagirdlərimin olmasına görə çox sevincliyəm, çox məmnunam, necə ki, digər siniflərimdə olduğu kimi. Əziz şagirdlər, görürəm ki, bugünkü gün üçün heç biriniz dərsini gətirməmisiniz, hə, uşaqlar? Amma mən hələ bir həftə bundan qabaq bilirdim ki, mənim bugün sizə dərsim olacaq. Yəni, hələ mənim cədvəlim var, Mən bu cədvəli bir həftə qabaqdan yazmışdım və bir həftə qabaqdan yazmışdım ki, üçüncü günü, 8-ci saat mən 2B sinifinə dərsə girəcəm, amma görürəm ki, sizin heç biriniz dərsini gətirməmisiniz. Gətirməmisiniz, canınız sağ olsun, ev yoxdur. Bugün sizin kitabınız da, dərsləriniz də, dərsliyiniz də elə mən olacaq. Yaxşı əziz şagirdlər, amma xahiş edirəm, növbəti dərs günlərində hamınız bir nəfər kimi kitab da gətirin, ingilis dili dərsliyi də gətirin, lazım olan digər vəsaitlərinizi də bugünən bir yerdə. Əziz şagirdlər, çox istəyərdim ki, bugün bizim birinci dərsimizin olmaqla nəzərə alınıb, mən sizinlə birinci sinif səviyyəsində biraz sonu sola varım. Sizə həm də xoş xəbərim olacaq. Xoş xəbərim ondan ibarətdir ki, birinci sinif ingilis dili dərsliyi ilə ikinci sinif ingilis dili dərsliyi elə demək olar ki, eynidir, eyni. Siz görəcəksiniz, hər dəfə mən sizə yeni-yeni sözlər keçdikcə, siz mənə deyəcəksiniz ki, Məhəmmə, biz onu birinci sinifdə keçmişdik. İnanın mənə, birinci sinifdən 11-ci sinifə qədər verilən dərsliklər arasında başqa fənlər deyə bilmərəm, məlumatım yoxdur. Mən ingilis dilinə görə cavab deyəm. Birinci sinif və ikinci sinif ingilis dili dərsliyi elə bilin ki, bir almanın iki yarısıdır. Bir almanın iki yarısı. Elə hesab edin ki, birinci sinifdə keçdiklərinizi siz hər gün deyəcəksiniz, təkrar edəcəksiniz. Biz onu da demək bayaqdır. Hə, uşaq? Evinizdəyim, birinci sinifin dərsliyində keçdiyiniz. Zəif fasiləsi vurulana qədər hansı dərsləri ki, keçmişsiniz, həm bir dərsləri qısa şəkildə nəzər salaq, təkrar edək. Növbəti dərslərimizdə artıq dərsliyinə gələndik sizə daha da maraqlı olacaq. Yaxşı əziz şagirdlər. Mən sizə ingilis dilində sözlər deyəcəm. Siz onları mənə Azərbaycan dilinə tərcümə edəcəksiniz. İcazə deyək, kim bilir desin? Mamma. Mənim dərs metodikam belədir ki, ingilis dilində olan hər hansı bir sözü, söz birləşməsini, cümləni mən ən az 2 dəfə, 3 dəfə təkrar soruşuram. Mama, ana, dədi, ata, dədi, ata, sister, bacı, sister, bacı, grandma, Baba, brother.
Gelseydiniz. Ne? Başlayalım. Hello. Salam. Salam. Hello. Salam. Salam. Hello. Salam. Salam. Hi. Salam. Salam. Hi. Salam. Salam. Goodbye. Salam. Salam. Goodbye. Salam. Salam. Bye bye. Salam. Helalik. Bye bye. Mama. Ana. Dede. Ata.
my brother. This is my grandma. This is my grandpa. This is my kite. Hello.
Bacımdı. Bacımdı. This is my sister ne oldu? Bacımdı. Bacım. This is my brother. Benim kardeşim. Kardeşimdi. This is my grandma. Benim annem. O benim annemdi. This is my grandpa. Benim babam. Sen diyorsan babaya dede diyorsun. He? Ona göre ne sonuçta bütün grandpalar tanısını dede diyorsun. Peki, baba da diyebilirsen, dede de diyebilirsen benimsi eğitim sözü. Happy! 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 Hoş ver. Happy, hoş ver. Kind! Ben çok şimdi. Evet. Ben ne dedim size? Hele siz bana çok o sözü diyeceksiniz. Benim biz onu geçmişik. Benim biz bunu geçmişik. Ben ahı dersin evvelinde de size dedim ki ikinci sınıf İngiliz dili dersliği ikinci sınıf İngiliz dili dersliği birinci sınıftaki şeylerinizin neydi? Eğlisiydi. Eğlisiydi de yapıştı yanınızda kaldı. Hep ne oldu? Kay. Look. Benim saçlarım. Look. Bakın. Madam. Madam. Hirsli, acıklı, gazetli, manç. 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 Five.
hansını səhv cavablarda belə ironiya ilə gülürsünüz? Hə, qızım? Elə isə bilir ki, mən şagirdəm, mən şagirdəm. Mən də şagird olacaq da, birbaşa elə mərkum kimi dünyaya gəlməmişəm. Mən də sizə gedib baxışıya gedmişəm, birinci sinifə gedmişəm, ikinci sinifə gedmişəm. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 bitirəndən sonra universitetdə daxil olmuşam, sonra müəllim olmuşam. Yəni, elə isə bilir ki, mən şagirdəm, bax, mən özümdən danışıram. Mən nə isə bilmirəm, mən nə isə bilmirəm və ya az bilirəm. Az bilirəm. Mənə sual verir, mənə diqqətlə qulaq asın. Müəllim mənə sual verir, mən şagirdəm, ikinci sinifdə oxuyuram. Müəllim mənə sual verir, mən yaxşı bilmirəm, nəsə bilirəm sənə, bildiyimi deməyə çalışıram. Başlayacaqsınız gülməyə. Bəs nə eləmək lazımdır? Kömək eləmək lazımdır.
gülmek olmaz. Eğer kimse görsen ki yerinden gülür. Mesela ben de məlumat vereceğim. Yaxşı. Sonra hemen bari elin üzerinde məlumat vereceğim ki, koy maması bilsin. Koy papası bilsin. Yaxşı. Hem mamasına papasına diyeceğim. Hem de sizin rehberine diyeceğim. Ümit edirəm ki, benim bugünkü səhbətimdən sonra bir de belə bir adet. Bende hiç tekrar olmayacak. Güzel Ali, çok sağ ol. Teşekkür ederim. Thank you very much. Sit down, please. Bak arkadaki güzel oğlan gelsin. Senin adın nedir? Sen. Mehmet. Mehmet. Come to the blackboard, please. Mehmet gelsin. Mehmet yanında kaldı da. Mehmet olmaz. Mehmet olmaz. Eksine kömey yemek lazım. Kömey yemek. Yol göstermek. Bir ucu vermek. Neyinki? Gülmek. Başlayalım mı? Bak. Hello. Selam. Hello. Selam. Nece? Selam. Saram ne demek? Saram. Hello. Saram. L. Salam. Saram. L. Salam. L. Salam. Salam. Saram. R yok L. L denen lale, lale. Lale. Aysa, lale. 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 Leylek. Növbe şaba görsen, indi ve denen ki, salam benim. Salam benim. Ha, sen yarın geri evde güzel oldun. Çoklu çoklu salam sözünün üstünde meşgul edersen Azerbaycan'da. Özün için çoklu evde de salam, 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 salam diline tam yakalar eder. Hello ne oldu? Salam. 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 Hi. Salam. Salam, salam. Goodbye. Salam. Salam. Bye bye. Olmaz. Mənə sağol demişim. Mənə nə sağol demişim? O teoreyim. Sənin adın nədir? İngilizce de uzaqdan. Dünək, mənim adım Məhəmməd. My name is Məhəmməd. My name is Məhəmməd. Əziz şagirdlər. Növbəti həftənin dərsində, yəni növbəti həftənin 3-cü gününün 8-ci saatli dərsi olacaq. 8 yox 8, səfərə dərsi 8-ci saat. İngilizce dərsində çox ümid edirəm ki, hamınız iştirak edəcəksiniz. Öz dərsliklərinizdən biri yetmək. Növbəti həftəyə qədər sizə özünüzdə müqayət olmağı, növbəti həftənin dərsinə yaxşı hazırlaşmağı, boş vaxtlarınızda dərslərinizin virtual formasına baxmağı unutmamağı,